Həsrətimin əlindən səbrimin gözünü oya-oya gəldim yenə də illərdə unutduğum bu evə, bu doğma qapıya. Bura mənim körpəlik beşiyim, bura mənim uşaqlıq dünyamdır. Bu ev mənə öz qollarını açan atamdır, anamdır. Bu yer başqa yerdir bir vaxt. Bu ev değildi, pirdi bir vaxt. Biz de biz duyurduk bu evin həzin nəğməsini, xoş avazını. Biz de biz bilirdik bu evde üç bacı çəkib yetdi qardaşın azını. Söykəyib kürəyimi gövdəsi baltalanmış, budaqları qırılmış tənha qoz ağacının yaralı sinəsinə. Həsrətlə seyr edirdim həyətin daş örtüyün, ox kimi dəlib keçən yabana alaqların o cılı cüssəsinə. Özünü xəzanlara qurban verən ağaclar insan səssizliyindən, insan nəfəssizliyindən qurumuşdu elə bil. Zaman əjdaha kimi hayli şüylə bu evi adamlarıyla birgə udmuşdu elə bil. İçin sızlayan su çənimizin qurumuşdu gözyaşları. Daha damırdı sinəsini çat-çat olmuş o yaralı qırışları. Uçub dağılmış su quyumuza ömürlük quraqlıq düşmüşdü elə bil. Yağışlar altında islanan təndirimiz yığılıb biraz da bürüşmüşdü elə bil. Suvaqları tökülmüş palçıq divarların neçə yerdən açılmışdı yaraları. Həyatı qucaqlayan üzüm tərəşlərinin elə üstündəcə yanıb qurumuşdu qoraları. Divarın küncünə məhkum olmuş, illərdə atamı daşıyan əsanın elə bir əyilmişdi qaməti. Evin ortasına cənazə kimi uzanan çarpayının qalxmağa daha qalmamışdı taqəti. Bu yer başqa yerdi bir vaxt. Bu ev deyildi, pirdi bir vaxt. Düşündükcə olanları, keçənləri, xəyallarım qırğı kimi caynağını alıb məni hey apardı, hey apardı. O zamana, o yerə ki, orada mənim atam vardı, anam vardı. Sanki bir an gözlərimdə zaman qayıtdı geriyə. Bu ocaqda kimlər vardı, bir-bir döndü öz yerinə. Uzaq-uzaq illərimin o toz basmış qatlarından düşüb yerə o körpə mən, qaçıb sarıldı bu mənə. Düz 40 illik səddən sonra həsrətlilər qovuşdular bir-birinə. Elə bu vaxt yan qapıdan bir səs gəldi qulağıma. Bahar donlu, yaz ətirli nəfəs dəydi yanağıma. Elə bil ki, ürəyimdə günəş doğdu, işıq yandı. Aman Allah, aman Allah, bu atamdı, tanıdım o səsindən. Anam baxıb gülümsədi evimizin o toz basmış sınıq pəncərəsindən. Arxadan ehmallıca bir əl dəydi çiynimə. Dönüb baxdım ilahi, bu da qanlı qəzada həyatını itirmiş qardaşımmış sən demə. Yenə illər ötüşdü, yenə zaman içində dönüb zaman dəyişdi. Diksindim üzərimə qəfil tökülən sudan, damcılar səpələndi yanağıma, əlimə. Baxdım yığılıb məni əskər yola salırlar. Bazılarım arxamca su atırmış sən demə. Bu nə gözəl bir tablo, bu nə gözəl mənzərə. Elə bil Tanrı özü nur səpmişdi hər yerə. Bir yanda göyə qalxan manqalların tüstüsü, bir tərəfdə şam kimi əriyən dərd kədərin qəmli solğun çöhrəsi. Mən də bükülüb yatıb səhərin hüzur dolu şehli nəğməsinə. Bir də məni sehrilə bürüyən xəyalların həzin zümzüməsinə. Birdən diksildim qəfil, ayıldım gələn səsə. Ürəyimdə çırpındı, qəlbimdə min bir təlaş. Gördüm qoluma girib məni gözləyən sürücü. Gülə-gülə söylənir: daha gecdi, gedək qardaş. Daha gecdi, gedək qardaş.